Həm alaq otları, həm də sisana bənzər gəmiricilərə qarşı mübarizə tədbirləri planlı şəkildə aparılır. Hazırda taxıl sahələrində fitosanitar müşahidə aparılır və fermerlərə, ziyanvericilərə qarşı dərmanlar paylanılır. Dövlət fitosanitar nəzarət xidmətinin rəhbərliyi ilə və onların köməkliyi ilə verilən dərmanlar hesabına rayonda taxıl sahələrində həm sikana bənzər gəmiricilərin, həm taxıl böcəyi sürfələrinin vurduğu ziyanların qarşısı tamamilə alınmışdır. İldən ilə daha da artan sisana bənzər ziyanvericilər fermerləri ciddi şəkildə narahat edir. Mütəxəssislərin fikrincə, ziyanvericilərin artmasının səbəbi biçindən sonra aqrotexniki qaydalara düzgün əməl olunmamasıdır. Sikana bənzər gəmiricilərin və taxıl böcəklərinin əkin sahələrində kütləvi çoxalmasının başlıca səbəbi biçin qurtardıqdan sonra sahədən kövşənin götürülməməsi və şumun aparılmamasıdır. Bu da sikana bənzər gəmiricilərin üçün, həm taxıl böcəkləri sürfələri üçün əlverişli şərait yaradır. Sana bənzər gəmiricilərə qarşı ən effektli mübarizə üsulu dərmanlanmış yalançı yemlərdən istifadədir. Fermerlər də öz növbəsində bu üsullardan yararlanmaqla bol məhsul əldə edəcəklərinə inanırlar. İndi hal-hazırda bu gəmiricilərə qarşı mübarizə aparırıq. Biz də çalışırıq ki, bu dərmanları vaxtı-vaxtında verək, bu ziyanvericilər hamısı tələf olsun. Qeyd edək ki, Şəkidə 67 min hektar ərazidə taxıl əkilib. Bütün sahələrdə normal inkişaf əldə olunub. İlqar Eşərovlu, Səbuhi Sadiq, Fərid Əhmədov, Şəki.